Mən Əliyev Vüqar Mustafa oğlu sizə palıd ağaçların çəkərək nümayiş elətdirirəm. Burada palıdın diametri az olduğuna görə bu palıda peçat vururlar. İndi o biri çəkdiklərin palıdların diametri yekə olduğuna görə onlara peçatı vurmurlar. Nəyə görə? Ona görə ki, yekə palıdın cərməsi çoxdur. Buyurun bu palıda baxın. Bu palıdlar yerləşir. Bərdə rayon Əyrəcə meşəsində yerləşən palıd meşəsində qırılan ağaçların şəkilləridir. Pöhrələrinə bax. Bax, qıraraq göstərirəm. Buna quru palıd demək olar.